Bəs indi gəlini tək qoyub gedəcəyik? Hə? Hə, axı mən dedim. Hələ vaxtına var. Nə olsun, yəni sən ondan nigaran qalmırsan? Tövbə, biz tez gedib tez də gələcəyik, ay kişi. Hə, mən sənin bazarda gəzməyini bilirəm. Yaxşı, yaxşı. Gəlin! Eşidirəm, anacaq. Biz bazara gedirik, tez gedib tez də qayıdacaq. Yaxşı, anacaq. Evdə təksən, ehtiyatda ol. Əgər nəsə olsa, tez bizə zəng elə, yaxşı? Yaxşı, oldu atacan. Oy, biz gərək səhər tezdən Əlişirlə gedəydi, ay kişi. O bizi bazarda düşürərdi. Onsuz da hər şey sənin ağlına sonradan gəlir də. Hə, heç nə olmaz. Bizi xəbərsiz qoyma, yaxşı? Yaxşı. Evə keç yat, yaxşı qızım. Yaxşı, anacan. Oldu, gedək. Sən keç içəri. Oldu. Qardaş, rəfiqələrimlə gəzmək istəyirəm. İcazə verirsən, onlarla gedim. Evə keç, heç yerə getməyəcəksən. Qardaş! Şıltaqlıq eləmə də, onsuz da getməyəcəksən. Axı, atam icazə verib. Sənə dedim axı, rəfiqələrimlə gəzməyə gedirəm. Sən keçən dəfə də belə demişdin. Amma nə oldu, hə? Qardaş, mən aldatmıram. İstəyirsən, Gülnarədən soruş. Ondan birlikdə gedirik. Qulaq as. Bax, əgər mən sənin o narkomanla görüşdüyünü görsəm... O narkoman deyil. Mənə cavab qaytarma. Onda sən də ona böhtan atma. Mən o oğlanın kim olduğunu çoxdan bilirəm. O kimdir ki? Hə, de də. O narkotik işi ilə məşğuldur. Qardaş, küçədə çox söz deyə bilərlər. Hər halda mən onu başqalarından yaxşı tanıyıram. Nadirə, sənə elə gəlmir ki, sən həddin əməlli başlaşırsan. Sən nə vaxtdan bəri mənlə söz güləşdirməyə başlamısan? Özü də kimə-kimə hansısa bir gicbəsərə görə. Sən heç utanmırsan? Qardaş, bəsdir də, boş yerə problem yaratma. Sənə dedim axı, mən onunla görüşə getmirəm. Həm də o vaxt mənim üçün cəmi bir dəfə gəlmişdi. Sizin münasibətinizi görəndən sonra yazıq bir də gözə dəymədi. Qardaş, gedim də, nə olar? Axı, Gülnarə məni gözləyir. Yaxşı, amma tez qayıdın gəlin. Çox sağ ol, əziz qardaşım.